Salam. Eşitmisiniz, deyirlər insanın xəta və səhv etməsi mümkündür. Bəzən insan səhv iş görür. Məhz buna görə də mühəndis xəritədən, şirniyyatçılar xüsusi qablardan və dərzilər isə nümunələrdən istifadə edirlər ki, xətadan qorunsunlar. Bəzən ülgü yalnız gözəllik həddində olur, amma bəzən daha geniş şəkildə ülgü götürülür. Yəni, tək zahirdə deyil, hətta fikir və rəftarda da ondan təsir götürür. Diqqət etmisiniz, ətrafdakılarımız, dostlarımız necə geyinirlər, necə bəzənirlər, necə danışırlar, necə düşünürlər və necə rəftar edirlər. Televizor, Twitter, Telegram, Instagram, Facebook, YouTube, WhatsApp və bütün bu kimi vasitələrin hamısı bizə ülgü tanıtırmaqla məşğuldurlar. Yox, hətta ülgünü özləri bizim üçün təyin edirlər. Yaşadığımız dünyada biz özümüz üçün ülgü seçməsək, digərləri bizim üçün ülgü seçəcəklər. Yaxşı, bizim üçün ən münasib ülgü kim ola bilər? Hansı xüsusiyyətlərə malik olmalıdır? Tam olaraq, hansı meyarlara uyğun ülgü seçməliyik? Hidayət kitabımız bizi dünya və ahirət səadətinə səbəb olan iki amilə dəvət edir. Bu iki amil, kamil və ülgü olacaq insanın tanınması üçün meyardır. Bu iki amil iman və salih əməldir ki, bütün insani dəyərlərə şamil olunur. Bu dəyərlərə misal olaraq, hidayət, mənəvi həyat, bəsirət, ədalət tələb etmək, izzət, dostluq və qardaşlıq, səbr, infaq etmək və digər gözəl xüsusiyyətləri deyə bilərik. Qurani Kərim bütün bu sifətləri özündə cəm edən Peyğəmbəri bizə misal çəkir. لَقَدْ كَانَ لَكُمْ فِي رَسُولِ اللَّهِ اُسْوَةٌ حَسَنَةٌ Və Fatimə bu gözəl əxlaq nümunəsinin davamçısıdır. Peyğəmbərin əziz həyat yoldaşı buyurur, rəftar və davranışlarda Fatimədən başqa Peyğəmbərə bənzəyənini görmədim. Xalis ibadət, haqqa itayət etmək, zülmün müqabilində dayanmaq, fədakarlıq, iffət və paklıq, ev işlərini düzgün şəkildə idarə etmək, həyatın çətin dönəmlərində həyat yoldaşı ilə keçinmək və düzgün şəkildə övladları tərbiyə etmək Fatimənin ən mühüm xüsusiyyətlərindəndir ki, onun rəftar və davranışında olan kamil bir ülgüdür.